Mənim əziz qardaşım, necəsən? Hacı Firi, nə var, nə yox? Temur müəllim, necəsən? Ki o, babasan, pis deyir. Yaman darıxmışam sənin üçün, nə lazımdır sənə, mən nə kömək eləyim, qurban olum? Gələcəyim yanıva 5-ci gün. Sən təki sağlam ol. Bəli. Yaxşı ol, bizim təxribizsən. Çox sağ ol. Mən səni çox istəyirəm, Temur müəllim, Quran haqqı. Günlərin bir günü gördüm bir çox gözəl, çox solidni, çox belə şəxsiyyətli bir insan içəri girdi. Yəni ilk baxışdan baxanda gördüm ki, bu insan çox ziyalı adamdır. Və yaxınlaşdı mənə bir dənə saat uzatdı. Mən bir saat gətirmişəm. Bu saata nə deyə bilərsiniz? Dedim, nə barədə? Dedi, yəni bahalılığını, qiymətini, orijinal olub olmadığını. Mən baxdım. Dedim, orijinaldır, qiyməti budur, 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 budur. Bu insanın mənim danışığımdan çox xoşu gəldi və mən də bu insanı çox bəyəndim. Və inandırım sizi ki, bu adam danışığımızda hiss elədim ki, saat haqqında anlayışı çox yüksəkdir. Hətta deyərdim ki, mənlə də çox, yəni güclü bilir saat haqqında informasiyanı. Yəni. Bir günləri mənə dedi ki, Həci, dedim, bəli. O gəlirdi yanımda otururdu. Belə-belə münasibət bizdə daha da qızışırdı münasibətimiz. Sonra soruşdum, Temur müəllim, siz harada işləyirsiniz? Dedim, mən Semaşqada üz cərrahiyyə şöbəsində, orada şöbə müdürüyəm, filanam, professoram. Çox yaxın olduq, başladıq daha belə bir-birimizə zəyləşməyə, bir-birimizə dost olmağa. Bu insan o qədər saat həvəskar idi ki, saatları alırdı, kataloqu, oxuyurdu, gətirirdi ki, Həci, bunu sənə bağışlayıram. İnandırım sizi, bağışlayıram. Və saat haqqında burada bütün informasiyalar var idi. Mat qalırdım keşi. İnsan bu qədər saada bağlı olar. Çox sevirdi, həddini artıq sevirdi. Bizim ondan gözəl söhbətlərimiz çox olub. Darıxanda hərdən məndə onun səsləri var burada. Bu dəqiqə mən üzr istəyirəm, qoyun mən tapım sizə. Yəni Temur müəllimin məndə səsləri var, məsələn. Yəni qırandı, dalı dəydi, dal fara qırıldı. Bax bu köynəyi görürsüz, bax şəkildə gördüm, indi yadıma düşdü. Onun yoldaşı zadı da bilər ki, bu köynəyi Temur müəllim şəxsən mənə bağışladı. Dedim, Temur müəllim, nə qəşək köynəyimiz var. Dedi, Həcə, o köynəyi verdim sənə. Dedim, yox, Temur müəllim, dedim, yəni, hardan almışsan, birini də mən alıb, xoşuma gəlir. Dedi, yox, bundan yoxdur, bunu mənə xaricdən gətirmələr. Mən bu köynəyi sənə hədiyə eləyəcəm.